Və bir status məsələsi olmuşdu da canım. Bu məsələyə sizin fikriniz mənim üçün maraqlıdır. Kim idarə edir indi səfəni? O doğru mələ bir şey olmuşdu. Salam hörmətli tamaşaçılar. Konuğumuz Millət Vəkili Canaşir Paşazadədir. Canaşirəm, xoş gəlmisiniz. Toyunuz. Zəhmət olmasa, dəvətinizi ki, qəbul etdikliyinizə görə təşəkkür edirəm sizə. Siz Özbəkistanda prezident seçkilərində səfərlərsiz müşahidçi kimi iştirak etmişdiniz. Və bir status məsələsi olmuşdu Canaşirəm. Bu məsələyə sizin fikriniz mənim üçün maraqlıdır dedilər ki, səhv yazılıb. Siz deyəsən rəsmi cavab olmuşdu ki, onu deyəsən sürücü yazmışdı. Bu məsələyə belə bizim efirdən bir açıqlamanızı istərdim. Allah kim idarə eləyir indi sizin səfəniz? O doğrumu elə bir şey olmuşdu? Sizini çıxartmışdınızmı yoxsa? Yo, o sürücünü nə çıxartmışam, nə bir şey yox. O sürücünün özü demişdi ki, məni çıxardarlar. Məndən qabaq jurnalistə zəng edib, məni çıxardarlar. Xahiş edirəm, o pıtı olmayıb. Ona görə ona xahişə dəyməzdi. Gərək onu eləmliyiydi. Onu elədi. Ona görə mən bu açıqlama məsə onun dərininə də getmək istəmirəm. Cəmiyyət hər birimizi tanıyır, kimin nə, kim olduğunu. Görə o, o, o çox da mən üçün maraqlı deyil. Amma kimlə idarə edir indi sizin rəsmisəfən? Özüm özüm nəzarət eləyirəm. Təbii ki, o yazılar var, o bəzi şeylər var ki, onlar da ona dəstək olurlar. Amma ona... siz yazmamışdınız e, da o. Bir... Yox, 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 mən ümumiyyətlə yazmıram bu hə. şeyləri. Siz İslam Əməkdaşlıq Təşkilatı Parlament İttifaqının bunu da təmsil olunursuz. Bəli, Azərbaycan Birləşmiş Şərq ölkələri <coughs> parlamentləri arası əlaqələr işçi qrupunun üzvü və bəli, rəhbərisiniz. Burada Azərbaycan Türk parlamentləri arası əlaqələr üzrə işçi qrupunun, İraq parlamentləri arası, İran parlamentləri əlaqələndirici qrupu, Özbəkstan, qeyd elədiniz və Pakistan. Bəli. Mən belə baxıram, hamısı müsəlman ölkələridir, sırf o istiqamətdədir. Buradan qısa bir haşiyə çıxıb e, bir soruşmaq istəyirəm millət təyiki kim fikrinizdə bəllidir. Azərbaycan da İslam təhsili alınır, din tə, tə, dərsi keçilir. Amma bizim təbii ki, qonşu dövlətlərdə də, də dərs təhsil alıb gəlirlər. Siz ümumiyyətlə hansı təcrübəni üstünlük verərdiniz? Məsələn, Necədik? qonşu dövlətlər kim? Türkiyədə təhsil alırlar, İran'da da təhsil Bəli. alıb gəlirlər Bəli. və bizim bu Bəli. bəllidir oradan gələn bizim din xadimlərimiz iş, e, təmsil olunur. Hansı daha çox sizcə hansı dini təhsilə üstünlük verməyə yaxşı dövlət olar yoxsa elə heç araya getməsinlər yəni özümüzdə təhsil alsınlar? Yox, mən deməzdim. Təhsil təbii ki mütləqdir. Siz e, bəyləri biz büdcədən danışdıq. Bizim büdcə vəsaitində bizim İslam Universitetinin bu gün e, e, yaradılıb Azərbaycan bəli, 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 bəli. Bunun e, deməli saxlanması için, bunun, e, deməli, üçün, bunun deməli təsirin davamlılığı daha effektiv olması üçün, inşaf üçün büdcədə böyük vəsait ayrılıb. Bu da o demək idi ki, dövlət özü buna çox böyük əhmiyyət verir, şübhəsiz. Təbii ki, bizim e, yerli minteryetimizi tanıyan insanlar, Hı -hı. yəni bu gənclər ki, burada yerli insanların e, deməli minteryetdə bilir, onların burada daha yaxşı təhsil alması, Hı -hı. daha geniş təhsil alması mən önərdim ki Azərbaycan da daha təhsil alsınlar, daha yaxşı olar. Təbii ki, xarici ölkələr, məsələn, Türkiyə qardaş kimi ölkə kimi, Hı. o ölkələrdə də daha da təcrübələrini artırması çünki onların bu sahədə daha təcrübəsi çoxdur. Onların e, universitetləri daha köhnə, daha e, deməli e, tarixi tarixi e, ənənəyə uyğun bəli, bəli. E, tə, tərzdə dərslər aparır. Onların da e, deməli elm sahibi olmaq, elmi öyrənmək Yəni hansı ölkədə olursa olsun bizə dost ölkə, bizi tanıyan, bizim gənclərimizin beynin yumuyan, bizim gənclərimizin beynin başqa səmtə aparmayanın dövlətlər də olmalıdır. Siz Aqrar Siyasət Komitəsində üzvüsünüz. Əgər məhsul Azərbaycanda istehsal edilirsə, söhbət kənd təsərrüfatı məhsullarından gedirsə, Bunun bahalaşma səbəbi nədən irəli gəlir? Bəs bunun qarşısını almaq necə? Baxın, bir şeyi mən sinə, sizə, sizə nəzərinizə çatdırıram ki, özünüz fikirləşin ki, Azərbaycanda e, çox e, müəssisələr özəlləşdir. Özəlləşmədə bizim e, bazarlardır, yəni kənd təsərrüfatı məhsullarının satılan bazarlar, bazarlar da özəlləşdir. Bu özəlləşmədə təbii ki, orada siz bilirdiniz ki, mən e, mən e, Milli Məclisə çıxışımda da bunu qeyd elədim. Orda alvericilər otdurub, kənd təsərrüfatından məşğul olan, kənd təsərrüfatından məşğul istihsal edən adam səhər səri bazara yaxın gələ bilmir. Bu həqiqətdir, bunu gizlətmək lazım deyil. Hı -hı. Çünki o insanlar ki, orada müavizə, başqa-başqa səhərlərdə, bunlar bazara xidmət eləyir. Ona onların e, deməli dediklərin həyata keçirdilər. O şərait yaratdılar. O keçib göyərtinin tutmuş, almasından tutmuş onun bostan bitkisini. Mən ekzotik məhsullardan danışmıram. Orda bananla ya da ki başqa. Söhbət istehsalımızdan baş verir. Biz biz gedir. istehsalımızdan gedirik. Hələ sual verirəm görüm. Kubada alma bağı əkilib, yerli almadan söhbət gedir. Yoh. O sonrakı alma bağlarından danış. Alma bağı əkilib 100 ildir bunun həyatında al alması var. Heçgədə 50 köprüyünü sətə bilmirmi? bazarda isə bu 5-6 manata, 7 manatdadır. Bəli. Siz də bunu görürsüz, mən o, də görürəm. Bunun göyərti də həmçinin, bunun qarpozu da burada yetişir, bunun xiyarı da burada yetişir, bunun Hı. pomidoru da budur. Əgər bazarda kətçi otursa, öz məhsulun ucuz qiymətə danışıq yolları. Bazar sözü nə demək idi? Bazar o deməkdir ki, xalqın cəmiyyət üçün şərait yaratmaq ki, bir-birinlə münasibətləri olsun. Yəni istehsalçı ilə alıcı arasında al-verçi ilə üçüncü adamın arasında o yox üç təbəqəli davranış hər yerdə var. Hı -hı. Yəni bir təbəqə var, yuxarı təbəqə, orta təbəqə, aşağı təbəqə. Bəli. Biz aşağı əgər bazarı xalqın əlindən alırıqsa, deməli bir təbəqəni itiririk. Hı -hı. Marketlərdə o təbəqə marketlik deyil, onun cibi, onun zəmbili market üçün deyil. O bazarı üçündür. O bazarda çürüyü də var, ə, xarabı da var, ucuzu da var, bahası da var. Bu insan gedir, onu alır. Kimin nəyə gücü çatırsa onu alır. Biz bu insanları marketlərə itəməylə biz bizim iqtisadiyyatımızı qura bilmərik. Bunun bu, çündə Bakıda da, belədir, yoxsa bölgələrdə də eyni vəziyyətdir. Bölgələrdə də eyni vəziyyətdir. Eyni vəziyyət bu məsələ olmasa, əgər bu məsələlər həyata keçirilir və onda ə, insanların da əli soyuyur torpaqdan o bilinç məhsulunu sata bilmir. O o, o məhsulu da istehsal edə bilmir. Ona görə mən fikirləşirəm ki, kənd cəmiyatı üçün şərait yaratmaq lazımdır. O kənd cəmiyyətinin e, artıq şəhərə axını dəyanmır. Ona görə əgər biz yerlərdə bunlar üçün şərait yaratsaq, Dövlət İqtisadiyyat Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi məhsulların satışını öz boynuna götürməlidir. Qabaqçı dövrdə Kənd Təsərrüfatı Nazirliyinin İqtisadiyyat İdarəsi vardı. İqtisadiyyat İdarəsi Ə mövsümi məhsullardan deməli qiymət hazırlayırdı, qiymət komitəsində göndərilirdi. Qiymət komitəsində mövsümi məhsulların deməli qiyməti təzimlənirdi. Oradan ilin əvvəlində kətic ya da təsərrəfatçı bilirdi ki, mən hansı məhsulu hansı qiymətə sataram. Hansı məhsulu da hansı qiymətə satmaq üçün onun rəhbər idi. İndi bu gün o yoxdur, çünki kətic kördür, görə bilmir. İkinci məsələ, biz e, kreditlər verərik kən təsərrüfat kreditləri var. Aynen. Bu kreditlərin elə bir adət-ənənə kimi verilir. 5000 manat kredit kimə lazımdır? 10000 manat kredit kimə lazımdır? 5000 manat kredit kə kəçiyə verəndə o kəçiy 5000 manatı aparır evə və onun evdə 1000 dənə ehtiyacı var ailədə falan da, falan da indi o ailə buna deyir, gəl bunu uşaqçın falan şeyə, falan şeyə xərcləyək. Tamam, xərci. Həşin gələndə onlar inşallah ha. düzələr, onu nisiyə. Bu çox böyürü qalır. Ömrü o həm nə torpağı nəkəbildir, nə iqtisadiyyatın düzələr. Bir az da o 5000-dən, 1000-dən on biz onu batırdıq. Onda rentabelli şəkildə indi e, mən onu rentabelli şəkildə düzdür. Bizim bundan 2 il qabaq cənab prezidentin məktəbi ilə parlamentdə qanun gəlib. O qanun ki köhnüllü şəkildə torpaqların paybəllə torpaqların birləşdirilməsi. Köhnüllü şəkildə birləşdirilməsi. Və məsələn 10 nəfər, 20 nəfər paybəllə torpaq orta hesabla hər anın 1 hektarı varsa, 10 hektar, 20 hektar torpaq edirik. 20 hektarın e, deməli həm şumlanması, həm suvarılması, həm e, kənd təsərrüfatı məhsullarının əkilib bitirilməsi daha rahatdır, daha ucuz başa gəlir. Ona görə ki, əgər mən 1 hektarda traktoru fırladıramsa onun 50% e, o torpağın deməli traktor altında qalır, o zaya çıxır. Ona görə bu 10 hektar birləşib bunu əkmək daha məhsuliyyətdir və o fermerə, o təşkilata bir dəfəlik, məsələn, əgər bölgə üzrə, rayonlar üzrə bölsək, məsələn, 50 nəfərə, 100 nəfərə bu illəri 100 min ayrıldı. 10 milyon pul ayrıldı. 10 milyonla o onun ə, deməli iqtisadiyyatını qaldırdı. Biz bilirik ki, məsələn, Lənkəran'da 100 nəfərin o fermerini biz qaldırdıq, səviyyəyə gətirdik. O qaldırılan, o səviyyəyə gətirilən artıq o bazarın tapan, azğırtdıq bu işdə sərəçləsi olan öz arxasından da başqalarını da gətirir. Çünki bu hər biri qalanda, sabit qalanda biz aşağı səviyyədə olanda bunlar öz yollarını tapa bilmirlər. Bunlar bu sahədə bunlara dəstək olmalı lazımdır ki, Bunların hamısı təbii ki, İqtisadiyyat Nazirliyi, bunları, e, deməli, Kənd Təsərrüfat Nazirliyi bunları nəzərə alınmalıdır. Çalışım təşəkkür edirəm studiyamıza gəldiyinizə görə ətraflı, çox səmimi suallara cavab verdiyinizə görə minnətdaram. Çox, çox sağ olun. Çox sağ olun, minnətdaram ki, dəvət eləmisiniz. Sizlə bir yerdə bir e, müddət oldum. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun az tamaşaçılar. İnanıram ki, bu müsahibələ və burada kifayət qədər həm problemlərdən və digər sizi maraqlandıran məsələlərdən Sözə çatdı. Diqqətinizə görə təşəkkür edirəm.